Salam, hər vaxt olsun, gözəl SNTV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəkimizin qarşısındayım. Deməli, dünən bütün, bəlkə Azərbaycanda baxmışsınız, eşitmişsiniz. YouTube portal saytında bir əsgər qardaşımızın, deməli, onun xalqa müraciətini ki, mən buradayım, mənim ailəm pis durumdadır. Mən daşı sigareti özüm alıram. Bu haqda bir 50 saniyəlik müraciət elədi. Mən onu qoyacam. Niyə? Çünki bizlərdə bir çoxlarında adətdir bir adamı bir dəfə deyirik və dalıca gedirik bunun aqibəti nə olacaq. Əzləyirsən, əvvəl mən qısa da olsa bunu qoyun bir izləyin. Adam tapa bilmirik. Bəlkə buradan müraciət edə bildik. Bu boyda əsgər var burada. Hamı biraz çəkinir, qorxur. Ermənədən qorxmadıq. Gəlmiş öz xalqımızdan qorxuq. Çox gülməli bir halda həqiqətən. Dərdimizi deməyə həkim axtarıq. Həkim yoxdur ki. Həkim deyib qospitala, həkim yoxdur. Bölük komandirlərimiz yoxdur, qasırlar qospitala. Maddi texniki təminatımızı deyə bilmirik ki. Təminatdan zabit də gedir qospitala. Kimə deyək, odun yoxdur. Cəhənnəmə biz burada dözərik, kişi deyilik. Müharibədən niyə kimdəcə dözmüş, indi də dözərik. Amma belə olmaz axı. Ailəmizlə maraqlanan yoxdur. Ailə qalıb orada az-azına, susuna. Bir nəfər də demiş ki, əsgər ailəsidir, gəlməsə verir mən buna. Öz sigaretimiz özümüzə pulla satırıq ki. Belə bir dövlət hara baxır ya bu, görmür bunu. Əzləyicilər, bu dünənləri bir-iki kanallarda getdi, elə bir gün getdi, bundan da qutardı. Yox, mən bir şeyin öyrənmişəm, həmişə axırına kimi çatım və davlatçı olum. Bu qardaşımız müharibə, özü onu deyir ki, müharibə şəraiti olar, yaxşı da olar, pis də olar. Biz ondan danışmırıq. Müharibə şəraitidir. Ona yaxşı da baxarlar, siqaret də verərlər, verməzlər də bu heç. Yaxşı, bunun ailəsinə həmin hansı istəyir Azərbaycanın rayonlarından, ikinin istər Bakının rayonlarından bu çağırış olub, ili öz könüllülərdən gəlib. Həmin icra başçıları, mən deyəndə birindən ikisindən uzaq. Ay oğraşlar, ay be qeyrətlər, ay binamuslar. Dili ilə deyir, mən burada mənim ailəmə bir baxan var. Ay şərəfsiz köpəy oğlu. Mən ola bilsin bu günləri ağzımdan bir iki kəlmə söyüş çıxsın. Məni üzürlü sayın. Onlara palojunu da həmin rayonun icra başçılarına, həmin nazirlərə, həmin məmurlara, oğraşların belindən gələn. Niyə görə? Bu qardaş bizə görə. Biz bugünkü gün orada vuruşmalıyıq. Nazir balaları, balalarımızı gizlətdiyiz. İcra başçıları, balalarımızı gizlətdiyiz. Ay göt verənlər. Ailələrinə heç olmasa kömək edin. Bir ikisindən uzaq, kömək edənlərdən uzaq. Niyə ailəsinə kömək edəmirsiniz? Sən şərəfsiz köpək uşağı, bir qeyrət köpək uşağı. Oğraş Karalıv sən, Ramin Yusupov sən. Həmin o köhnə istəyir Azal Cahangir sən, istəyir Ziya Məmmədov sən, istəyir Cavid Qurbanov sən, istəyir bütün məmurlar, bugünkü gün işləyənlər və çıxanlar, beqeyrək köpü uşağı, bunların ailələrinə niyə baxmırsınız? Bugünkü gün ola bilər dövlətimizin büdcəsi biraz orada avadanlıq, xəstələr var, yaralılar var, onlara kömək edir. Bunu başa düşdüm. Siz beqeyrək köpü uşağı, siz sərəfsiz köpü uşağı, siz mundar köpü uşağı. Niyə kömək eləmişsiniz? Niyə bu adam dili ilə? Tək bu da öyle. Çoxları dili ilə deyir. İcra başçıları, balalarımız istəyir Lənkəranın ki, istəyir Qubanın ki, istəyir Sumqayıtın ki, oğraş icra başçısı. Balalarımız bahalı maşınlarda, balalarımızı gizlətdiniz, bacı uşaqlarını gizlətdiniz, yeznələrimizi gizlətdiniz. Dili ilə deyir. Mənə işinə lazım deyil, ailəmə baxın. Niyə baxmırsınız? Niyə? Yenə Maksud Mahmudov səhv danışır. Niyə? Yenə Maksud Mahmudov heç nəyi düz demir. Niyə? İndi başlayacaqsınız ki, burada bəzi şərəfsiz trollar mənim haqqımda artıq əsli danışmaq ki, nə təxribat edirsən, mən nə təxribat edirəm, mən nə təxribat edirəm. Düz danışmıram. O qardaş bizim qardaşımız deyil. O dili ilə ucə deyir, nə olar mənim ailəmə kömək eləyində. Bu ucə dili ilə deyir, mənim ailəmə kömək eləyində. Daha bu nə deməlidir? Nə deməlidir də? Özü də orada deyir ki, ey yox, cəhbəli kişi də ölü gəlmişik, yaxşı da olar, pis də olar. Buradan üzümü tuturam bir daha. Bütün rayonun icra başçılarına. Həmin adımı çəkdiyim, istəyir köhnə nazirlər, istəyir təzə nazirlər.
bir ikisini çıxmaqla şərəfsizlər, beqeyrətlər, binamuslar, fahişənin belindən gələnlər, yenə deyirəm, birini ikisini çıxmaqla bugünkü gün istəyir bizim qazilərə, istəyir bizim şəhid ailələrinə, istəyir bugünkü orada vuruşanların ailələrinə sizin baxmaq borcunuzdur. Nəinki yalandan bir gün gəldiniz, şəhidi gətirdilər, yalandan gələni oldu, gəlməni oldu, icra başçılar, deyandınız orada bundan getdiniz. Yox, sizin borcunuzdur. Çünki sizin balalarınızın, sizlərin, mənim kimlərinin bu torpaqda gəzməyi biz o balalara borcluyuq. Bugünkü gün o Qarabağda 27 il Oğraş erməninin əsarətində olan torpaqlarımızı aldı, bu balalarımızı aldı. Darda qoymayın. Mən bu temada hər gün danışacağam. Şərəfsiz köpbə uşağı, əzləzlər. Mən sizlərdən yanında yenə artıq əsi ağzımdan sözlər çıxdı. Hamınızdan üzr istəyirəm. Vallah bunlara bu azdır. Hələn bunlara mən, anabacım, mən qələt eləyirəm. Söyüşü söyən də öyləm. Bunlara elə palojnudur anabacı söyüşü söyəmək. Çünki bunlar bizim pullarımızı yiyib. Bugünkü gün bizim əskərlərimizə, bizim qardaşlarımızın ailələrinə baxmırlar. Söyməyəsən, nə deyəsən. Səhər-səhər gəlir, saat 6-dır, həmişəki kimi namaz qılanlar. Allah sizin namazlarınızı qəbul eləsin. Namaz qılınan cəmi Azərbaycan, bütün dünya Azərbaycanları. Sabahki günümüz xoş olsun, ruzlu, bərəkətli olsun. Bir daha bunu izləyən anabacılardan üzr istəyirəm. Sağ olun.